Amerikanın təzə prezidentinə baxdınız da, 78 yaşı var. Özüm ölüm cavan oğlana oxşuyur. Və arvadın gördünüz da arvadın. Özüm ölüm onun arvadına baxanda Macronun arvadı toya bayrama getməlidir. O piyada emidi elə bir almanı kəsmirsən ortadan çürük çıxıb. İki qotur arvadı salviyanlarını hər yerə gedirlər. Ben anayanı salviyanıma gedirlər, hələ bir huydum huyduma qoyur. Bir yer başında fen partiyir, biri deyir nə bilim, karsın oxşuyur. Gördünüz ki, bir yığmalı seçdiniz cənab. Bax, Sibir də yığmayayım, nə iş görürüm, beşarçılıqdır. Bax, nə qayrım da, deyim mən də bilim də. İş yoxdur, işsiz qalmışam. Torbamı titilər. İndi siz burada çəkirsiniz. Heç bilirsiniz, qıraqdan mənə kim çəkir hər gün. O, maşallah, oğlu 077 dublaj yoxdur. Səhkənd xuda 077 dənə. Xara girirəm, gəl mənə çəkir, qoyur YouTube'a. Bir anda kanal açıb YouTube'da. Səhkənd xuda 077. Bunun dalı hamısı 77. Bax, məni girincə eləyib. Ha, bunu da götür. Ben de mənim paylaşıb ki, güya paşinayan kədən qaçıbdır. Deyə burada zibir yığıram.